Saat 9. Belə bir yerdə qaldım evdə. Hər şey normal idi. Düz otağın görünüşü pis ola bilər, amma insan çox yaxşı qarşıladı. Ümumiyyətlə bütün Xızıllar məni yaxşı qarşıladı. Hər kəsə təşəkkür bildirirəm. Hamını salamlayıram. Çox sakit bir yerdir. Əsas da hava gözəldir, sakitlik idi. Belə mənim yolum Bakıya. Qayıdıram artıq. Dostlar, bu qalanı görürsünüz. Mən dünən çətinliklə bax bu hissədən velosipedi əlimlə gətirəsi oldum, görürsünüz bu aşağıda. Çünki çox yüksəklikdir. Düşünün, indi nə qədər zövq alacağım. Yəni bu yolu düşəndə artıq ləzzət alacağım. Qala buradadır. Sadəcə hava biraz məni qorxudur. Yağış yağmasın bircə.